Bəzi bahalı məkanlar haqqında sizin də məlumatınız var. Bu bahalı məkanlarda yiyəcəklər və içəcəklər maya dəyərindən qat-qat çox, bəzən isə ifrat dərəcədə baha olur. Belə məkanlardan biri də Qış Parkı adlanan ərazidə yerləşən Zambağ restorandır. Məkanın icarə haqqısına görə qiymətlərin baha olması hardasa anlaşıla bilər. Ancaq parka istirahətə gəlmiş sadə vətəndaşların belə bir məkana qırağdan baxıb həsrətlə seyretməsi nə dərəcədə ədalətlidir? Məsələnin kökünə varmaq üçün Zambağ restoranından saldıq yolumuzu. Orta aylıq əmək haqqı 150-200 manat civarında olan sadə vətəndaşın gözlərini yumub yanından keçəcəyi bu restoranda sadəcə sadə bir çay içmək və qiymətlərlə tanış olmaq istəyirdi. Məyər ki, burada heç sadə çay da verilmirmiş. Anlaşılan budur ki, sadə vətəndaşın imkanı çatacaq sadə bir çay da bizə çox gördülər. Səbəbini soruşanda isə işçilər söylədi ki, müdiriyyətin qəti tapşırığı var. Burada sadə çay içmək olmaz. Mütləq yanında mürəbbə və digər şirniyyat növlərindən sifariş etməlisiniz. Bu tip restoran şəbəkələrinin arxasında yüksək çinli məmurların dayanması da hamımıza məlumdur. Oyunlarından da qalmırlar. Təəssüf hissi ilə deyə bilərik ki, bu tip kafeləri işlədən işbazların arxasında dayanan məmurlar sadə vətəndaşları dövlətlərindən narazı salmağa çalışır və bu istiqamətdə ən iyrənc formada bunu həyata keçirirlər. Bir çay içmə imkanı belə vermirlər sadə vətəndaşlara. Minimum əmək haqqı alan və orta aylıq əmək haqqı alan insanlar bu tip yerlərdə çay belə içə bilmədikləri üçün dövlətlərindən narazı salınırlar. Çünki sadə vətəndaşlarımızın övladları canları bahasına bu vətəni qoruyurlar. Amma bir çay içməsi süni əngəl yaradılar. Kanal 13 olaraq məsələni daha geniş araşdırmağa, bu tip şəxsləri ifşa etməyə israrlıyıq. Araşdırmamız davam edir və növbəti reportajımızda bununla bağlı izləyicilərimizi də məlumatlandıracaq. Babam Melik, siz mənə çay verərsiniz də? Çay nə edirəm mənim? Sadə çay verin. Sadə çay verin. Verilmir? Neçə verilir çay sizdə? Biz çay çıxır 9 anlardır. Sən müdiriyyətə bir dənə deyinə ki, gəlib oturub bir jurnalist deyinə bir sadə çay verirsin. Sən müdiriyyətə denə. Həm də müdiriyyət özü buraya. Necə? Müdiriyyət həm də özü buraya. Hə, belə də çay verilmir. Sadə çay verilmir. Nə ilə verilir çay? Mürəbbədə ya da desertdə. Nə ilə? Mürəbbədə ya da desertdə. Mürəbbədə ya da desertdə. Hə, limonlu çay da verilmir. Verilir belə, yanında olur. Yəni, sadə çay verilir. Yanında nəsə olmalıdır. Hə, mütləq nəyəsə satılmalıdır da yanında onun. Yəni, mürəbbədə ya da desertdə. Müdiriyyətə vəz eləyən kim var burada? Burada yoxdur, ofisləndədir. Necə? Ofisləndədir, binadadır. Hə, o biri binadadır. Hə, bu... Hə, burada da heç kəs yoxdur. Eyb yox, sən bir dənə çay ver. Söyləməlisiniz. Nə tər verirsən, bir dənə çay ver. Çay? Hə, bir dənə çay gətirdin. Mən özüm sonra danışaram. Mətlərdən hazırlamıyorum. Sonra amma öz-özü internetdə görəndə ki, sınabiyyək qaydaları pozur, inciməsin müdürüyəm. Ya istəyirsən telefonla deyirən, ya da ki 10 manatlıq çayını gətir. Gətir. Bu da gətirilmiş olan çaydır. Gətirilmiş olan çayın rəngi, yəni rəngini görürsünüz, mənim əlimin rəngindən daha açıq olan bir rəngdə çay gətirib veribdilər. Və bu 10 manatdır. Bu da bunların gətirmiş olduğu mürəbbədir. Mürəbbə bundan ibarətdir, bu qədər. Bu qədər mürəbbə və bir də limon gətiribdilər ki, bu da limondur. 4-də 1 limon. Bəli. 4-də 1 də limondur ki, bu da limon, bu da çay. Və bu 10 manatdır. Bu insanlar, görək kimlərdilər ki, cəmiyyəti, insanları dövlətdən narazı salmağa çalışırlar. Sadə çay vermirlər vətəndaşları. Heç nəzərə almadan cəmiyyətdən narazı salmağa, hakimiyyətdən narazı salmağa çalışırlar. Görək bu insanların arxasında kim dayanır, bu biznesin arxasında kim dayanır? Bura Zambağ restoranıdır. Zambağ restoranı. Bu insanlardır problem yaratan.